değil mi? Ha. Salam. Sen bugün bize ne gösteriyorsun ha? Oynamağı. Oynamağı? Ha. Ne oynayacaksın? Saymaca. Bu saymacalar, bunun adı var ya, bunun adını biz bilmirik. Ama almışıq çoxdan. Onda, yani bu məqsədlə almamışdıq bunu. İndi oynamaq qərarına gəlmişik. Təbii ki, zərəri yoxdur. Hansı yaxşı oğlan itirib onu. Kim itirib görəsən? Bəs yaxşı, bunları kim yazıbdır? Hamısı yazıq, yazıq. Yazılıb. Çoxsu yazılıb, həmsi yazılıb. 14 də yazılıb, 7 də yazılıb. Vay, vay, vay. Buna da yazılıb, 32 də. Dəli dəli oğlanlar gəliblər, yazıblar, hə? Bunu? Hə. Dəli dəli olmayın, dostlar. Heç vaxt bu oyunu heç vaxt yazmayın. Bəli. İndi biz atabala olaraq nəsə edirik. Hə. Çak. İndi görək kim birinci? Ata vs. bala. Oh, bala. 3 olan kazanır. 3 dəfə oynayacaq. Yo da, şey, həmin 2 kimi də. 2-2 olsa bilən 4 dənə olan da oynayacaq. Əgər 2-2 olsa, şortumuz bir dənə də oyun oynayacaq da. Bu məni alladır. Yo, yalandan demirəm. Allah Allahdır. Yaş, kim çıxardacaq indi? Niyə? Taş çağışmaq az. Görsən mi? Sən dala get, hə? Dala get. Onun dalına get. Taş çağışmaq az. So, başla. Sən dedin də? Mən deyim, onda bunu alladaq ki, udussun tez. 7. 7 burdadır dostlar. Aferin sənə. Göstər 7. Burası yazılıb, burasında 7. Hə. İndi mən. Sən çıxar 32. Çox çətin yer. Kömək yox da. Oydu. Burada kimsə adam çəkib, göstər. Burada kimsə adam çəkib. 32-ni göstər indi. 32-dir. Hə. Sonra. Sən 15. Hər gün ən axırıncısı çıxardı sanırım üçün. Hə, denə. 48. Yox. O çox asandır. 27. Rəsmən nəfəsini tutaraq çıxartdım. 27 burdadır. Görəsən qalxıram. Hə, indi mən deyirəm, hələ mi? Evet. 37. Sən də mənə 48-dir, nə olur? Elə bir aşacaq, hə? Ay aman, dağıtdım. Nəfəsim kəsildi dostlar. Heç bu qədər əziyyət çəkəcəyini düşünmürəm. Nəfəsim kəsildi. Hə, de görək. 10. Ay yox, dəli dəli şeylər deyirsən, hə? O düşəcək axı onu oradan. 10. Yıxılacaq axı, bu məni alladır. Yo, alladmam, bir vaxt gör nə qədər çıxar. Dağıtsın o arasını. İndi mən səni qoy deyəcəm gör neçə çıxadı. Aa, düşmüşdü az qala. Rəsmən bina çökür. İndi mən sənə deyəcəm 11 çıxadı. Hə, nə oldu bəs?
Yaxşı çıxartma. Yaxşı, yaxşı çıxartma, dağılacaq. Çıxartdırın. Bəlkə, bəlkə 42 çıxartdım. 2 2 çox asan. 2 Heç əziyyət çəkmədin. Çox asandır. Aa, mən də 12-ni çıxartdım. Deməmişdim. Ayda, 11-ə bax. 11 nəfərdir yanı burada. 11-i götürsək soraya aşacaq. Oo. 9 Qəşəng. Bura baxın, burada hərəsində bir dənə qalır. 8, 11, 9. Oh, indi mənim yerimdir. De görək, qaqaş. Rəşmən düşəcək. 41, yaxşı 41. Qələbə bizimdir. Qələbə. Atanı dəstəkləyən like, ümidi dəstəkləyən dislike. Mənə bizə dislike qoymayın. Onsuz da podpisikimiz azdır. 50 neçədirsən? 21 ümid. Yox da. Çətin yerdən dedim. Qorxuram. Əsmən. Getdi. Sən nədən? Ata 1-0 irəldə. Nətə yığacaq? Təzdən yığacaqdır. Qarışıq mı ya? Yox. Hə, yaxşı, belə yığaq. Özümüz şey deyərik. Deminlə rəqəmlərlə olmasın. Kömək elə də Ataya. Ataya kömək. Ataya kömək rəsmən lazımdır. Ki görə... Sən ora qoyma, sən 3-3 elə ver mənə. Bu da 3, bu da 3, 3. Uşaqlar, kanalımıza abunə olun. Olmayanlara deyirik, olanlar çox sağ olun. Olanları sevirik, hə? Hə. Dislak qoyanı, uşaq, uşaq. Uşaqlar dislak qoyanı bir də cəza verir. Dislak qoyma olmaz bizə. Biz atabala olaraq dislayka layiq deyilik ya. Biz əlləşirik, vuruşuruq. Biz vuruş... İşdən gücdən vaxt tapan kimi sizin üçün oyunlar hazırlayırıq. Düzdür mü? Bəli. Bir də üçü qaldıq. Ümidin dostlarına həmişə biz kömək edirik, sevirik. Bəli. Yəni, görürüm atam. Yenidən oyunu atı tərsinə qoyursan. Niyə tərsinə qoyursan işin? Rəqəmləri tərsinə qoyursan axı. İndi bu dəfə bilsiz nəyin edir? Rəqəmlər hamısı qatışıq oldu. İndi, məsəl üçün, bir rəqəm... Bizdə bütün rəqəmlər deyəcəyik, heç kəs... Biz indi ikimiz də heç rəqəmlərin harada olduğunu bilmirik. Hə? İndi bizə belə bir şey lazımdır ki... Oyunu çətinləşdirdik. Çətinləşdirdik oyunu, bəli. Çünki rəqəmləri tutmaq çətin. Heç bura baxmadan, bura baxmadan bir rəqəm deyəcəyik, onu çıxardacaq. Denə, baxma. Sən uduzduğuna görə mən deyəcəm. Baxmadan. 12. 12. Harada da 12? 12 çatı. Deyə ortada. Amma əzbərləmə ha rəqəmlərin yerini. Haydi bakalım. De nə gör? 34. Görmə 34. De nə budur?
əvəzinə qoyum. Sən mənə ortadan verdiyin üçün mən sənə ortadan verdim. Yalancı. Bəs baxmamışdın? Baxmamışdım da. Belə edirdim. 42. Zəhmət olmasa bu 40-ı. Bu 40-ı niyə belə? 42. Alisa, paminyamız. 42. Ah, hardan vermişəm ha? Yox. Yıxılacaq. Ümid 2-0-a doğru gedik. Orada qalmaz da. Aydın. Tərtəmiz qələbə. Tərtəmiz qələbə. Tərtəmiz qələbə və cığalçılıq qələbə. Mən heç baxmadan vermişdim. Mən dəyişə bilməzdim. Üzr istəyirəm. Amma qaqaş. Qaqaş. Biraz. 1-2-yə doğru gedəcəyim. Alisa. Dislayk. Açımı. Yox, yox, əsla. Mən elə şeylər eləmirəm. Oyun biraz da çətinləşəcək lazım. 4-2-3-ə qədər vaxt keçdi, ona görə 5-ə qədər. Yox. 3-ə qədər. Ata 2-0 öndədir. Ata wins. Ata wins, ümid. Game over. İndi olasın. Mən birinci deyərəm. Mən birinci deyərəm. Mən birinci deyərəm. Bəli. Yes. Ümid deyəcək, biz uzacaq. Təməllimiz budur. Oyunumuz budur. İstəyimiz budur və nəhayət sonuncu parçalar gəlir. Haydi bakalım, ümid denə. Bu səfər ikisi çıxardacaq. Yox, niyə ikisi? 29. Çox sadə. 50 neydə? 42. Yenə 42. Haradadır 42? Çox sadə. Dene. 2. Çok sade. Neçe diye dostlar? Saadın dəqiqəsinə baxaq. 1. 13.01 idi. Zaten ona göre 0-1'i seçtim. Keşir. 23. Mən özüm baxmamışam. Yaxşı. Niyə aladırsan bizi? Yox, 23. Mən indi o 23 oradan çıxarsam nə qədər olacaq? 2-1. Ala. Cığalçı. Hey! Uşaqlar, baxın da. Baxın. Gördünüz? 23-ü bax, belə çıxardırlar buradan. Açdı mı? Açmadı. Çox sadə. 20. Çox sadə. Ya da çox sadə. Heç sığmır, elə bir an. Elə bir aşırdaşsan, bu dəqiqə. Qarışdı oralar hamısı birbirinə. Əslində bilirəm, bunu təkərlə oynayırlar. Mənim elədiyim bir yaxşı fəndi də eləmirlər. Bax. Amma bu uşaq məni aldatdığına görə mən də onu aldadıram. Yəni, indi mən deyirəm. Bəli, deyim. Ən sevdiyim rəqəm 35. Canım üçün bu mənlə məzələnir. Uduram. Uduram, çıxar. Hala, yaxşı. Sən niyə? Sən cığalçısan. Ayda, mən də istəyirəm də bir dəqiq puan aldım. Sən cığalçısan.
tığalçılar. Özün sən tığalçı. Çünki səhv deyirsən, baxırsan ora, əzbərləyirsən, deyirsən ki, budur. Yox, mən sənin gözlərini bağlayacağam. Yox, əzbərləmirəm. Sən bilirsən ki, hansı rəqəmi atar kazanacaq. Mənim gül kimi oyun udmağımı sən allatdın mənim başıma. Yaxşı, mən gözümü bağlayıb deyəcəm. Neyirəm, uduzandan sonra. 2-1 oldu. Bu istəyir, özüm qazanan bir dəfə də qoyun qoyur bəlmişsiz, belə yerim var. Ona baxmışsın, aa, getdik. Getdik. Bağlayın. Denə, müəllim. 29. Dedim. Alisa, Pamina. Yox, onsu zaten 12-ni görmürəm. 12. Yuxarı. Alisə, Pamina'yı muzku. Gəşək. Alisə, zuluq nəsin? 27. Alisə, zuluq nəsin? 27 yox. 7. Ayda, Ümit, sən cığalçı görürsən. Mən indirəm, dostlar, mən gözümü qapatıram. Deyirəm, 7. Əvvəllə yalancısın sən. Hala, 7. Nə, sana baxalım. 28. Sən kimi alladın? Allah. Gördün mü, sən kimi alladın? Yəni, məndən nə gözləyəcəkdiniz ki? Alisa, zvuk nəsin? Bax, indi. 23. Bu qədər daşda təsadüf olanmaz, bu. Mümkün deyil. 23-ün burada olmağı heç təsadüf ola bilməz. Heç bu qaqaş hilə eləmir axı. Alisa, zuluq nəfəs. Alisa, zuluq nəfəs. Heç sən indi hilə eləmədin də. Yox, mən gözümü bağlayırdım, deyirdim ya. Əzbərləmirsən də, mən bunu burdan nətə çıxardım. Bunu belə çıxardım. İki. Bu yalancıdır. Yox, dostlar, ata yalancıdır. Mən inanmıram. Mən gözümü bağlayıram, baxın. Mən inanmıram. Nə oldu, bu qədər daş qaldı qıraqda? Bu qədər daş qaldı qıraqda, biz uduzuruq. Allahlar, kumpas var, Ümid kumpas. Və Ümid Əliyev sürəti gəldi. Və yuqarı... Yeri geç sürəti gəldi. Dostlar o, məni, dostlar, o məni cığalçılıq eləmişdi. İndi də mən də elədim. Oldu ki ki. Gördünüz, axırı etiraf elədi cığalçılıq. Sən də alladır başımızı. İndi heç aldatmadın. Təsdə qoyursam, bütün rəqamlar təsdir. Nə olsun, əş? İndi çox çətin olacaq da, rəqəmləri tərsinə tapacaq. 2-2-dir və sonuncu oyunumuzdur. Evet. Günləri biz əgər ata olaraq qələbə qazansaq, ümidi gəzməyə aparmayacaq. Əgər ümid qələbə qazansa, ümidlə gəzməyə gedəcəyik. Evet. Belə daqovar bağlamışıq. Hamısını tərsinə qoydun, yaxşı. Nə olsun, oyunu çətinləşdirmək üçün qoyuram. Çətinləşdirmirsən, biz görməyəcəyik yaxın əsər olsun. Kim əmrə görür?
Ona görə zər yaxşıdır da. Zər olsaydı atardıq. Burada nəsə bir dənə əyri var. Hə, 29 və 20 dəqiqə. Deyin, müəllim. Yalandan o tərəfə baxma, yalancısan. Çünki yalandan baxırsan o tərəfə. Burada rəqəmlərə baxır əzbərləyir. Yox, xeyr, xeyr. Hə, denə. 37. Denə. Heç görməmişdi axı. Mən görməmişdim, axtardım, mən də tapdım da. 1. 1. Əzbərlədim. Yeddi. Görsən, deyən adam belə deyir. Gör, hardan demişəm sənə. Heç aşma şansı yoxdur. Ən axırıncı rəqam, 48. Hora gedir bəl, 48. Deyəm. Otuz altı. Təbii ki, çox asan. 36 niyə çıxır? Elə bir gəzməyə getmirik, deyəsən. 36-dan başqa valla hamısı çıxır. Gedirik. Hə, nəyəsə, dəyin. Sən çıxar. 2. Valla bu yalancıdır. Yox da. Nətər olur, bunun nətər olur görməmişdim. Mən bunu görməmişdim heç. Mən elədim, fikirləşdim də ki, özüm də gördüm. 2. Mən gəzməyə gedirik. Ümit qazandı. Ümit, atay kirə qaldı. Elə bir damcı başımızı allatdılar. Hə? Onda ərcək həmşə cıraqsız olubdur. Və bu qədər qaldı. Elə bir damcanlandıq biz.